Şaban ayının son günlerini yaşayırıq. Şaban ayı bitir ve mübarek Ramazan ayına az kalıp. Şaban ayı xüsusi bir aydı, xüsusi aylardan biridir. Necə ki Ramazan hakkında buyurulur, ey de avliya Allah, Allah dostlarının bayramı. Şaban ayı da elədir. Övliyaların bayramıdır Şaban ayı. Bu elə bir aydır ki, müminlerin ruzusu artır. Mənəvi ruzu əsasən. Çünkü cennetler, cennet bəzədilir Şaban ayında. Bunlar nə deməkdir, mən bilmirəm. Niyə görür məsələn, cennet bəzənir nə deməkdir, bilmirəm. Mənası nədir, bilmirəm. Salavat ümumiyyətlə bir üstündədir. Salavat şəxsiyyət vəsiqəmizdir bizim. Salavat, yəni biz bu ailəni sevirik. Ona göre deyirlər, duadan qabaq, salavat deyin, çünkü Peygamber ve Əhl-i Beytini sevmeyenin səsini eşitmək istəmir Allah.